İran Prezidenti İbrahim Rəisini müşahidə edən helikopterdə olan aparat rəhbəri Qulam Hüseyn İsmaili Prezident helikopterinin qəzaya uğramasının yeni təfərrüatları barədə danışıb. RTV Qafqaz Info istinadən xəbər verir ki, bu barədə İRNA agentliyi məlumat yayıb. O bildirib ki, uçuş zamanı hava şəraiti əlverişli olub, bulud örtüyü məhdud ərazidə qeydə alınıb. Günorta saat 1 radələrində heç bir dəyişkən hava şəraiti olmadığı üçün aydın havada Təbrizə uçuş başladı. Təxminən 45 dəqiqəlik hərəkətdən sonra mədən yaxınlığındakı dərədə bulud ləkəsi müşahidə olunurdu. Prezidenti daşıyan helikopterin pilotu səhra komandiri kimi digər pilotlara bildirdi ki, buludlardan yuxarı uçmaq lazımdır. Buna görə də yüksəkliyə qalxmalıdırlar. Ortadakı helikopter prezidenti aparırdı. Bizim pilotumuz 30 saniyə buludların üzərində yol gedəndən sonra ortadakı helikopterin gözdən itdiyi müşahidə olundu. Onun sözlərinə görə ortadakı helikopter yuxarı qalxmadığı üçün özünün olduğu helikopterin pilotu geri qayıtdı. Ondan geri qayıtmağının səbəbini soruşanda ortadakı helikopterin gəlmədiyini dedi. Biz qayıdaraq onları tapmaq qərarına gəldik. Bulud olan bu hissədə aşağını görə bilmirdik. Buludun altına qayıtmaq mümkün deyildi. Radio rabitə cəhdi mümkün olmadı. 1-2 dəqiqədən sonra süngün mis mədəninə indik və məsələni müşahidə eləməyə başladıq deyə o bildirib.